Bayram efirimiz 14 fevral 2022-ci il tarixindən düşən səhər çağı bütün sürəti ilə davam edir. Bəli, və öz təbrikini çatdırmaq üçün Azərbaycan televiziyasının solisti, çox dəyərli Bəsti xanım Qasımova bizim qonağımızdır. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Xoş gördük, salamlayıram mən də sizi, bizi izləyən tamaşaçıları. Bayramınız mübarək olsun. Sizlə bahar, Bəsti xanım. Uğurlar olsun sizə deyirik. Təşəkkür edirik gəlişiniz üçün və sözü səhnəni sizə vermək istədik. Buyurun. Çox sağ olun, Bəsti xanım. Minnətdarıq sizə və